Salam değerli izleyiciler, her vaxtınız xeyirli olsun. Biz hal-hazırda Ağır Cinayetler Məhkəməsinin qarşısındayıq. Ağır Veli Xan Əliyevin məhkəmə prosesi keçirildi. Məhkəmədə neler oldu? Ağır Cinayetler rəhbəri Əli Kərimli danışacaq. Buyurun Əli Məhkəmli. Hörmətli xanımlar, hörmətli bəylər, bugün deməli Azərbaycan məhkəmələrində növbəti bir utanc yaşanır. Xalq cəfəsinin fəal funksionerlərindən Elxan Əliyevin məhkəmə prosesi yekunlaşır. Artıq prokuror öz ittiham çıxışını elədi və nə qədər qəribə hiddət doğuracaq olsa da heç nəyin üstündən Elxan bəyə 7 il müddətdə azadlıqdan məhrum etmə tələb elədi prokuror çıxışında. Mən çox qısaca bizim hörmətli izləyicilərimizə, həmvətənlərimizə izah eləmək istəyirəm ki, Xalq Cəfəsi funksionerinə qarşı bu burama cinayət işinin mahiyyəti nədən ibarətdir? Elxan bəy əmlak alqı satqısında vasitəçilik edib. El arasında deyildiyi kimi maklerliyi edib. Bir nəfər əmlak almaq istəyib, torpaq sahəsi almaq istəyib. Nardarandan onun uyğun bildiyi torpaq sahəsi ona tapılıb. Torpağı satan da özünün atasından qalma torpağı satmaq istəyib, amma bələdiyyənin sənədi ilə. Sonradan indi məlum olur ki, o adam xüsusi planlı şəkildə alıcı, indiki güya dırnaqarası zərər çəkmiş. Bu, əməliyyat olub bu. Amma işin mahiyyətini bilinsiz ki, Nardaran sakini özünün atasından qalma torpağını satıb, Elxan bəy vasitəçilik eləyib satanla alanın arasında və buna görə 3900 manat bütövlükdə Elxan bəyin qazancı olub burada. Bunu Azərbaycan dövlətinin adından hüquq mühafizə orqanları demək dələduzluq kimi qiymətləndiriblər və indi Elxan bəyə 7 il müddətinə azadlıqdan məhrum etmə təklif edirlər. O dövlətin hüquq mühafizə orqanları ki, elə dünən Naxçıvan Muxtar Respublikasından 5 nəfər, deməli, keçmiş nazir və komitə sədrini azadlığa buraxıblar məhkəməsiz filansız, hansı ki, bir il bundan qabaq həmin bax bu dövlətin hüquq mühafizə orqanları, mən yox, hansısa bir müxalifətçi, jurnalist, bloger yox, bu dövlətin İstintaq orqanları deyiblər ki, həmin o keçmiş nazirlər və komitə sədri, digər vəzifəli şəxslər 4 nəfərə 500 milyon manat dövlət vəsaitini mənimsəyiblər. Baxın, bir tərəfdə deməli, İlham Əliyevin keçmiş komanda yoldaşları, hansılar ki, Naxçıvan Muxtar vilayətində nazirliyə rəhbərliyə ediblər, komitəyə rəhbərliyə ediblər, vəzifəli şəxslər olublar. Bu şəxslər dövlətə məxsus olan yarım milyard manatın mənimsənilməsində ittiham olunur və bir ilin ərzində məhkəməsiz filansız azadlığa çıxır. Amma bu tərəfdə isə heç bir mənimsəmə yoxdur. Məlumat üçün deyim ki, həmin o 3900 manat maklerlik qazancını da Elxan bəyin ailəsi çoxdan o dırnaqarası zərər çəkmişin ünvanına göndərib. Baxın, o pulu almaq istəmirdi ki, demək, həmin bu zərərin ödənilməsi proseduru yaransın. Pulu almaq istəmirdi. Aylarla imtina elədi. Axırda məcbur olub vəkil, deməli, onun ünvanına poçtla o pulu göndərdi. Heç bir zərər yoxdur, heç bir mənimsəmə yoxdur, heç bir dələduzluq yoxdur. Amma 7 il müddətinə azadlıqdan məhrum etmə tələb olunur. Əziz həmvətənlər, bilin ki, Azərbaycanın dövlət institutları represiya alətinə çevrilib. Və bugünkü represiyalar təkcə ona görə anti-insani xarakter daşımır ki, insan həyatını məhv eləyir, günahsız insanları məhv eləyir, həm də dövlət institutlarını məhv eləyir. Baxın, bugün Azərbaycanın məhkəməsi, prokurorluğu, istintaq orqanları bu represiyanın əlində bir alətə çevrilib. Bugün bu dövlətin institutları vətəndaşlara qarşı sərt zülm aparatına çevrilib və dövlət özü bütövlükdə sarsılır və gözdən salınır. Çünki baxın, hamının gözünün qabağında baş verir bu. Yarım milyard manat dövlət vəsaitini oğurlayanlar özlərininki hesab olunur ya da onların oğurladıqları artıq əl dəyişib, ona görə onlar azadlığa çıxırlar. Burada bir manat da oğurluq yoxdur, bir manat da dələduzluq yoxdur. 3900 manatlıq şər var idi, onu da ödəyiblər. Amma indi adamları bu cür represiya edirlər. Ona görə də, əziz həmvətənlər, bilmək lazımdır ki, bugünkü bu məhkəmələr təkcə müxalifətçilərə qarşı yönəlməyib. Onun qurbanları təkcə müxalifət fəalları, cəbhə fəalları deyil. Onun qurbanları
Təkcə bu günləri ölkəmizin ən tanınmış siyasətçilərindən olan Tofiq Yaqublu kimi, Qubad İbadoğlu kimi adamlar deyil. Təkcə jurnalistlər deyil. Təkcə bizim o cəsur xanım jurnalistlər, Sevinç Vaqif qızı deyil. Nərgiz Absalamova deyil, Elnara Qasımova deyil. Bütövlükdə Azərbaycan xalqıdır represiya olunan. Çünki bunu eləyirlər ki, bax bu 265 nəfər siyasi məhbusu, hamının təəssüf ki adını çəkmək imkanı deyil. Deməli bu qədər insanları həbs edirlər, şərriyirlər, zülm edirlər ki, bütövlükdə milləti qorxutsunlar. Hər kəsin ağzına qıfıl vursunlar. Heç kim haqqını tələb eləməsin. Heç kim müxalifətçilik eləməsin. Jurnalistika ilə məşğul olmasın. Budur məsələ, əziz həmvətənlər. Bilin və tərəfinizi müəyyənləşdirin. Bu elə bir məqamdır ki, susmaq artıq mümkün deyil. Əgər gözünüzün qabağında belə bir zülüm varsa, belə bir haqsızlıq varsa, siz həmvətənlərimizin də bir mənəvi borcu var ki, bu zülmün qarşısında olasınız. Heç olmasa zülmün qarşısında olanlara mənəvi dəstək olasınız. Heç olmasa sosial şəbəkələrdən bu represiya olunan siyasi məhbuslara azadlıq tələb eləyəsiniz ki, Azərbaycanın gələcəyi belə qaramat olmasın. Baxın, ətrafımızda bizim qonşularımız, həmin Gürcüstan, hətta Ermənistan, bugün sabah Avropa Birliyi üzvü olurlar, amma Azərbaycan üzərində eksperiment edilir. Azərbaycan Şimali Koreyalaşdırılır və bu prosesi durduracaq bircə qüvvə var, o da Azərbaycan xalqıdır. Azərbaycan xalqı artıq seyirci olmaq statusundan çıxmalıdır və ən azı ilk addım olaraq həmin bu günahsız represiya qurbanlarına arxa dayaq olmalıdır. Sağ olun. Təşəkkür edirəm. Sabah saat 10-da Təbəli Məhkəməsində əz zorluğu məhkəmə prosesi keçiriləcək. Hamımız ora dəvət edirəm. Dəstək. Sağ olun. Təşəkkür edirəm. Sağ olun. Dəyərli izləyicilər, hal-hazırda biz Ağır Cinayətlər Məhkəməsinin qarşısındayıq. AXC-nin fəal üzvü Elxan Əliyevin məhkəmə prosesi keçirildi. Dövlət ittihamçısı 7 həbs cəzası istəyib Elxan Əliyevə. Növbəti məhkəmə prosesi. Növbəti məhkəmə prosesi aprel ayının 1-də saat 17 radələrində keçiriləcək. Təşəkkür edirəm izlədiyiniz üçün. Mənim